Qoca dünyanın sirrini sən öyrən. Gəlin birlikdə əlaqə tapaq. Birinci nəyi tapırdıq? Mübtəda və xəbəri. Nə et? Öyrən. Kim öyrənsin? Sən. Mübtəda xəbəri tapdın mı? Mübtəda xəbər arasında hansı əlaqə var idi? Bəli, mübtəda xəbər arasında uzlaşma. Sən öyrən. Demək, mübtəda xəbər arasında hansı əlaqəmiz var idi? Uzlaşma. Mən uzlaşmada sola qoyuram. Çünki bura yazım uzlaşma. Uzlaşmada birinci tərəf əsas tərəfdir, ikinci tərəf aslı tərəfdir. Sonra ikinci, üçüncü növü tapım. Çünki onlar yaddan çıxır. İkinci, üçüncü növü parçalamaq yaddan çıxır. Birinci parçalayım. Əgər ikinci, üçüncü növ nəyin varsa, dünyanın sirrini. Üçüncü növdür. Biz dedik ki, üçüncü növdə həm uzlaşma var, həm idarə var. Tez yadımdan çıxmamış bir də yazım. Uzlaşma, idarə. Uzlaşmada bu tərəf əsasdır, bu tərəf aslıdır. İdarədə bu tərəf aslıdır, ikinci tərəfim əsasdır. Amma lap birinci mübtəda xəbəri tapdıq, sonra ikinci, üçüncü növüm hansı varsa tapdım, sonra başlayıram başdan. Qoca dünya. Yəni, belə yazmalıydım. Əslində, qoca dünyanın sirri. Biz qoca dünya ikisini birləşdiririk. Onsuz da dünyanını tapmışıq da. Qoca dünya. Qoca, heç bir qrammatik şəkilçisi yoxdur, yanaşma. Ya da deyərəm ki, qoca dünyada, yəni, hansı dünya? Təyindir. Deməli, bu tərəf aslıdır, bu bir tərəf əsasdır. Bəli. İndi buradan başlayıram. Sirrini öyrən. Dünyanın sirri parçalanmışdır. Bir də axı burada isi var. Dünyanın sirrini öyrən. Sirrini nədir? Təsirli yap. Təsirli hal şəkilçiliyin göstəricisi idi. İdarənin. Demək ki, burada bir də idarə də var. Bu tərəf aslı tərəfdir. Bu tərəf əsas tərəfdir. Sən öyrən mübtəda xəbəri idi, tapmışdın. Demək, burada ümumilikdə neçə əlaqəm var? Bir uzlaşma, iki uzlaşma var. İdarə, iki idarə, bir dənə də yanaşma var.